Salam dostlar, hər birinizə After Effects-in bugünkü dərsində xoş gördük. Bugünkü dərsimizdə biz keçən səfərki alətlərə dediyim kimi daha dərindən öyrənəcək nə işə yaradıqlarını. Selection Tool aləti dostlar, bildiyimiz kimi hər hansı bir yerlərdə seçim eləmək və müəyyən hərəkətləri Composition üzərində tamamlamaq üçün istifadə edəcəyimiz alətdir. Bu alət barədə də danışacağımız çox bir şey yoxdur. Klaviaturadan qısa yolu V-dir, V-ni basmaqla siz bu aləti seçə bilərsiniz. Ancaq danışacağım əsas hissə olacaq bizim Hand Tool-umuz barədə və Zoom Tool-umuz barədə. Məsələ Zoom Tool alətidir dostlar. Zoom aləti demək olar bizim Adobe-nin bütün proqramlarında alt və klaviaturanın topu ilə həyat keçirilir. Yəni klaviaturanın yox, mausun orta topu ilə həyat keçirilir. Topu iləri doğru hərəkət etdirdiyimizdə bizim compositionımıza yaxınlaşmış oluruq. Topu arxaya doğru hərəkət etdirdiyimizdə isə həmin compositiondan uzaqlaşmış oluruq dostlar. Ancaq After Effects-də belə deyil. After Effects-də altı basmağa ehtiyac yoxdur. Altı bassanız da yaxınlaşacaq, uzaqlaşacaq. Ancaq altı basmasanız da yaxınlaşıb həmin hissəyə uzaqlaşa bilərsiniz mausun orta topu ilə. Bəs başqa zoom toolu necə istifadə edə bilərik? Burdan da gəlib bizim ölçülərini böyüdə və balcılaşdıra bilərsiniz. Burada istifadə elədiyim çox hissə burada fit hissəsidir ki, compositionın tamamilə pəncərəmə yerləşməsi üçün həmişə gəlib burdan fit deyib ekrana yerləşdirirəm. Zoom tool alətini necə istifadə edəcəyimizi öyrəndik, deməli keçə bilərik bizim ikinci alətimiz olan hand tool alətimizə. Hand tool aləti barədə indi bir neçə məlumat verəcəm. Daha dərindən yenə gələcək dərsimizdə məlumat verəcəm. Çünki hand tool aləti həqiqətən dərin mövzulardan biridir və ən çox bilməyimiz lazım olan mövzulardan biridir bunlar. Bunları heç vaxt unutmayın. Hand tool aləti necə işləyir dostlar? Hand tool aləti, bir dənə hand tool alətini seçək. Gördüyünüz kimi compositionın müəyyən hissələrində hərəkət eləmək üçün istifadə edəcəyimiz bir tool olacaq, bir alət olacaq. Ancaq ki bu alətlə dostlar istifadə edəndə hər səfər H-ya basıb gəlib buradan onu seçir. Yerini dəyişdirmək bizim üçün çətindir, mənə görə çətindir, yəni mən heç vaxt belə alətlərdən, heç vaxt deməyim, 98% istifadə eləmirəm, hətta 99% istifadə eləmirəm, həmişə klaviaturadan istifadə eləməyi üstün tutmuşam, sizin də belə eləməyinizi məsləhət görürəm. Klaviaturamızda olan space düyməsi var ki, space düyməsini basdığımızda dostlar, bizim buradakı pəncərəmizdə, composition pəncərəmizdə basıb saxladığımızda gördüyünüz kimi mausumuzun işarəsi bir əl işarəsinə çevrilir, hand tool-a çevrilir. Burada diqqətlə baxsanız, əgər mən space-i basıramsa, seçim hissəsi selection tool-dan hand tool-a keçir. Hand tool-a keçdiyində dostlar yenə bütün hərəkətlərimizi buradan davam elətdirə və istədiyimiz formanı əldə edə bilərsiniz. Məsələn, yaxınlaşdıq, tutduq belə, yerini dəyişdirdik, istifadə elədik. Bu təkcə After Effects-də deyil, Adobe-nin digər proqramlarında da bu formada istifadə olunur. Ümumiyyətlə, Adobe-nin proqramlarında qısa yollar, demək olar, çoxsunda eyni qalır. Bu da təbii ki, bizim üçün bir plusdur, yəni müsbət cəhətdir. Digər hissələri, digər danışacağımız hissələri gələn dərsimizdə hand tool barədə danışacağım. Ümid edirəm ki, bu videomuz sizin üçün yararlı oldu. İzlədiyiniz üçün çox sağ olun. Gələcək videolarımızda görüşərik.